Tovuz rayonunun Dondarquşçu kəndində noyabr ayından bəri itkin düşdüyü deyilən 10 yaşlı qızın cəsədi tapılıb. Kənd bələdiyyəsinin sədri Elmar Mürşüdov BBC News Azərbaycanca deyib ki, onun cəsədini siqaret çəkməyə çıxmış bir qonşu tapıb. Deyilənə görə, qonşu o biri qonşunun hasarının dibində nəsə yandığını görüb və qonşusuna söndürmək üçün xəbər verib. Yanğını söndürəndən sonra görüblər ki, bu uşaq cəsədidir və polisə xəbər veriblər. O deyir ki, valideynlərinin sözlərinə görə uşaq günorta saat 3-4 arasında evdən çıxıb əmisi gilə gedib. Bir də axşam xəbər tutublar ki, qız yoxdur. Hadisə ilə bağlı cinayət işi açılıb.